Gördüyünüz bu hissələrin hər biri piroqun 1/4 hissəsinə bərabərdirmi? Bizim bir piroqumuz var və bu piroq 1, 2, 3, 4 hissədən ibarətdir. Bunun 4 hissəsi var. Bu hissələrdən istənilən biri piroqun 1/4 hissəsinə bərabərdirmi? Gəlin sualın nə məna daşıdığını daha ətraflı öyrənək. 1/4 kəsri nə deməkdir? 1 bu kəsrin surətidir. Belə ki, hissələrin sayını ifadə edir. Burada bir hissə, bir hissə piroq. Daha sonra 4 rəqəmi. Biz kəsirlərdən danışırıqsa, burada bu rəqəm bərabər ölçülü hissələrin sayını göstərir. Bərabər ölçülü hissələr deməli 4 bərabər hissə. Lakin sualımız belədir. Görəsən, doğrudanmı hər bir hissə 4 bərabər hissədən biridir? Gəlin piroqa nəzər salaq. Düşünürəm ki, hər şeyi aydın görmək olur. Belə ki, kənar hissələr bərabər deyildir. Onlar ortadakı digər iki hissədən kiçikdir. Əgər sən albalı piroqunu sevirsənsə, kənar hissədəki bu piroq dilimini başqasına saxlayarsan. Çünki bu bir qədər balacadır. Bu bərabər ölçülü hissə deyil. Düzdür, hər bir hissə 4 hissədən biridir. Lakin bu 4 bərabər hissələrdən biri deyil. Buna görə də bu kəsir 1/4 kimi verilə bilməz. Bizim cavabımız bu halda xeyr olacaq. Xeyr, xeyr, xeyr. Bu hissələrin heç biri 1/4 kimi verilə bilməz. Ya da heç bir hissə piroqun bərabər bölünmüş hissəsi deyil.